Baş sponsor Gəncə şəhəri Kapadokya ailəvi restoran. Sponsorlar Sabirabad Omega Hospital, Pakevim Universal Təmizlik Şirkəti, Gəncə İnkişaf Təlim Tədris Mərkəzi bir gün proqramını təqdim edir. Salam, salam. Necəsən? Salam, çox sağ ol Emin. Sən necəsən? Baxıram, maşallah enerjilisən ha. Çox, çox, çox. Xoş gördüm səni. İşıqlı, nurlu, toylu, qüsatlı Şəmkirimizdə. Və əz tamaşaçılar, sizi xoş gördüm. Ümumiyyətlə, bu bölgəyə, bu zonaya gələndə tək aparcılan deyil. Ümumiyyətlə, incəsənət, müəllimlərinin hər kəsin üzü gülür. Şəmkir çox qonaqpərvərdir. Həm gözəl bir havası var, mənzərəsi var. Şəmkir çay yurdunun ilki gözəl. Civasin eller gözeli, bu güzel torpağa sultanlar gelir. Bəli, güzel bir diyarda, güzel bir bölgede, Şəmkirdəyik ve bir gün çok özel ve güzel olacak. Şəmkir neyle seçilir? Qonaq gələndə hara üst durur? Qədinələr dolansa da sönmək çırağı Şəmkirin. Şəmkirə mələklər, sultanlar gəlir. Əhvalımız yaxşıdır, çox superdir. Bəyimin əhvalı da gözəldir, elə üzündən, təbəssümdən bilir. Çox gözəldir, Emin. Və bugün çox gözəl gün olacağına əminəm, inanıram. Günün başlanğıcı da onu deyib, bizim əhvalımız da onu deyib, insanların gülər üzü də onu deyib. İnşallah enerjimizdə tamaşaçıları ötürəcək. İndi kamera yaxın gəlsin, gəl. İndi maraqlı bir an. Nədir o? Təbii ki, verişimizin qayda qanunu var. Üç qat maraq. Bəli. Yenə seçim edirik. Evet, mən seçirəm arxa tərəf, xəritə. Xəritə. Mən isə qabaq. Bəli. Üzü. İndi 3, 2, 1. 1. Nəhayət. Qızın da oranın şansı var da. Qız təbii ki, hər zaman şanslıdır, qoy elə həyatda da elə gözəl bir şanslı olsun. Bu bir oyundur, mən heç də üzülmürəm. Kart xanıma təqdim edirəm, məcbur olaraq edirəm ki, bugün Şəmkirdə gözəl lüks yabı həyatı bu xanım bir gün yaşasın. Mən də təbii ki, öz şansımla barışıram, 50 manatı bir gün ərzində yaşamalıyam. Biz bugün Şəmkirdəyik. Bəyim xanım öz avtomobilinə mindi, getdi təbii ki, Şəmkiri gəzməyə. Mən də mərkəzdəyəm Şəmkirin və təbii ki, hansı taksi boşsa ona minməliyəm. Şəmkiri gəzməliyəm sabahı tək, maraqlı yerləri, görmədiyim yerləri görməliyəm, həm sizə təqdim etməliyəm. Eyni zamanda, təbii ki, Şəmkirin də özünə məxsus adət-ənənələri var, silinməz tarixi var. Maraqlı var məncə bu günüm. Biz Şəmkirə qonaq gəlmişik. Maraqlı, xoşum olsun. Qonaqlar gələndə ilk görəcəyi yer haradır? Tarixi, abidan olsun, park olsun, yer olsun. Yəni, Şəmkir nə ilə seçilir? Qonaq gələndə hara üst durur? Almanlar yaşayıb, köhnə burada, 39-a kimi. Aha, bu bir əyləşim, aha. 4 küçəsi olub burada Şəmkirin, adla deyirlər, birinci, ikinci adları var hansı. Hə, birinci küçə, ikinci, ikinci, üçüncü, dördüncü küçə. Vaxt ilə Almanlar yaşadı küçə. Almanlar yaşayıb, Almanların indi görməli yeri Alman kilsəsi var bir dənə. Aha, yaxında da, yan parkı yaxında? Birinci küçədə o biri park var orada, Komsomol parkı, ondan biraz aşağıda. Alman kilsəsidir. Yəni, ayətdən gələndə ona baxırlar, nə bilmə, hətta toyza deyiləndə o gəlinlər zatı gedirlər. Gedirlər ora, çəkilir. Maraqlıdır da, yəni, görüləsi bir mənzərə bir yer. Qədimi bir abidədir da. Bugün də qorunub saxlanılır dövlət tərəfindən, Şəmkirdə təmiş. Bugün də qorunub saxlanılır.
çox səliqəli, çox gözəl bir rayondur. Ve bugün məni siz gəzdirəcəksiniz Şəmkiri. Çox təşəkkür edirəm. Tanış olaq. Adınız necə oldu? Rüfət. Rüfət bəy. Neçə yaşınız var? 22 yaşım var. Daha çox gənc. Aldığım məlumata görə siz də musiqiçisiniz. Müğənni. Nə maraqlı, nə gözəl, nə gözəl. Hazır mövzu Şəmkirdən getirdim. Sizə şəkərlər. Şəmkir mahnısını. Nə gözəl, nə gözəl. Təbiət qoynunda yaranıb Şəmkir. Hər diyardan bura qonaqlar gəlir. Bəşər yaranmışdır əzəldən belə. Güllü yazdan sonra xəzanlar gəlir. Bəşər yaranmışdır əzəldən belə. Güllü yazdan sonra xəzanlar gəlir. Buluddan nəm çəkir yasamal dağı, dönüb gülüstana yazı xoş çağı, dağların qoynunda qafar bulağı, Şəmkirə mələklər sultanlar gəlir. Şəmkir çay yurdumun ilki əzəli, burada qələm çalmış təbiət əli. Bizdən inciməsin illər gözəli, bu gözəl yurduma sonalar gəlir. Çox sağ ol, Rüfət. Səsin ahəngində də o, necə deyim, muğam çalarları var. Allah səni qorusun, səsini qorusun, işində uğurlar arzu eləyirəm. Gözəl Şəmkirdəyə, əziz dostlar. Şəmkirdə 4 küçə Almanlar küçəsi kimi tanınan küçələrin birindəyik. Bəli, bu da sakinlər üçün balaca bir parkdır. İnsanlar, yaşlı insanlar, böyüklər, kiçiklər gəlirlər bu parkda əyləşib gözəl hava qəbul edirlər və istirahat edirlər. Və mən dedim ki, elə Şəmkirə gəlmişəmsə bu parkı da bir gəzim. Balaca da olsa maraqlıdır. Şəmkirdə gözəl bir insan, ziyalı bir insan. Tanış olaq, salam elə ki. Əmr Aslan mənim. Həmən o söylədiniz, Anefit, Alman vətəndaşı. Bax, bu kilsəni, bu küsəni, bu tikilib, bəli, küsələr. İdiya verən biləkdir, yəni idiya verən, təkib edən və bu işi görən bu kişi olur. İşi görən, bəli, öz əl əməyi ilə də işi görübdür. Dostlar, Əmr Aslan müəllim məni elə bir yerə, bir evə gətirir ki, doğrudan mənim üçün maraqlıdır. Biz indi hara gəlirik? Biz gəlirik, Vaqif kişi var. Bunların kökü Alman köküdür. O vaxtdan gəliblər, qalıblar burada. Ay Vaqif dayı, ay evyəsi. Salam eləyik ki. Əleykümə salam. Deyən, vaxtınızı aldıq, çox sağ olun. Vaqif kişi, düzdürmü? Bəli. Əsliniz, kökünüz, nəsliniz Alman olub, düzdürmü? Almandan gələnlərdən olmuşsunuz. Mən Azərbaycanlıyam. Amma anam təmiz Nemetsə qızıdır. Mənim anam müharibədə də olub, 41-in müharibəsində. 41-45 min olubdur. Mazdoqda olubdur, siyazist olub. Atam da onu orada tapıb. Tapıb, tanış olub, evlənib, ailə qruplar. Və siz də gəlmişsiniz bura, Şəmkirdə məsulunlaşmışsınız. Çox sağ olun, vaxtınızı aldıq. Necə deyirlər, hər bir şeyin vaxt zamanı var, indi vaxt zaman naharımdır. Şəmkir gəzintisinə bir az ara verdim, çünki insan az olanda hər şey unudur. Düzdür, mənə 50 manat qismətim olsa da, amma ona baxmayaraq, mən istədim ki, Şəmkirdə gözəl restoranlar var, amma təmiz mənim üçün çox önəmlidir. Təmiz çarlığı, süfrəsi,
dadlı olsun, ləzzət yemləri çox da burlaşam ki. Amma onun üçün elə bu məkanı seçdim, gözəl bir romantik. Təbii ki, elə hər bir kəsi məsləhət görərdim. Çünki bu restoranda hər şey gözəldir. Salam eləki, çox sağ olun. Siz uzaqlaşmayın. Mən cibimə uyğun bir, təbii ki, bugün nahar etməliyəm. Amma belə baxıram ki, qiymətə çox sərfəlidir. Ay maşallah, tək Şəmkirlər üçün deyil. Məsələn, Şəmkirə gələn qonaqlarını da nəzərə almışsınız. Yəni, insanlar uzaq yerdən gələ bilər, büdcəsi, pulu az ola bilər, amma siz onu nəzərə alaraq rəhbərlik çox gözəl bir insandır. Bunu hiss elədim mən. Mənə düşbələ verin. Yarım. Və xəngəl var da. Bəli. Eşimə görə bu zonanda, bu Şəmkirdə, bu məkanda gözəl xəngəl verirlər. Bəli. Bəli, nəhayət artıq sifariş etdiyim xörəklərim gəlir. Çox gözləmədim, maşallah, qoçaqsız. Bəh, bəh. Necə deyərlər, məlumuş olsun. Bəli, biz bu sarımsaq qatıqdan istifadə edək ki, daha da iştahımız çoxalsın. İndi bəh, bəhlə müş idi. Doğrudan da çox daldırdım. Burada gözəl bizim qıymalı xincəl. Çox son. İyisi insana gəl-gəl deyir. Belə xəngəli yeməyəsən nə olar? Təbii ki, bu bir qəbahətdir. Özdə nahar vaxt. Dostlar, çox əla, çox dadlıdır. Şəmkirə kim gəlirsə, mütləq romantik restorana gəlsin. Məsələn, istədiyiniz süfrədə nə istəsəniz ləzzət yemlərinin dadını dadarsınız və sifariş edərsiniz. Amma qiyməti çox münasibdir, elə mənim büdcəmə uyğundur. Və mən mütləq hər Şəmkirə gələndə bu restorana baş çəkməliyəm. Çünki məkan özü də gözəldir, qulluqdur, yeməklərinə söz ola bilməz. Hər kəsə xoş olsun. Hə, bugün mənim naharımın yediyim, sifariş verdiyim xörəklərin hesabı 7 manat. Allah doğrudan da çox gözəldir, büdcəmə və cibimə uyğundur. Nahar fasiləsidir. Adı kimi doğrudan da romantik olan çox gözəl bir məkana gəlmişəm Şəmkirdə. Və mənim üçün milli mətbəximizin çox gözəl təamı dolma hazırlanıb. Həm kələm dolması, həm yarpaq dolması. İcazənizlə mən dadına baxım dolmanın. Baxmayaraq ki, mənfur düşmənlər dolmanı nəinki dolmamızı, nəinki mətbəximizi, eləcə də incəsənətimizi mənimsəməyə çalışdıqlarına baxmayaraq, dolma gördüyünüz kimi Azərbaycanda gündəlik yeməkləri olaraq da süfrələrimizi bəzəməkdədir. Cənab Prezidentin də dediyi kimi, ümumiyyətlə, erməni leksikonunda dolma sözü yoxdur. Nuş olsun. Çox dadlı olur. Gəncə şəhərində yeni istifadə verilmiş Kapadokya ailə restoranı sizə təqdim edirəm. Türk, Azərbaycan və dünya mətbəxinin ən ləziz və göz oxşayan təamları. Karaoke, banket zalı 50-60 nəfərlik canlı musiqi həftədə 3 gün olmaqla sizlərə təqdim olunur.
Ünvan: Gəncə şəhər, Akademik Həsən Əliyev küçəsi 45-47. Telefon: 055-640-59-59. Çatdırılma xidməti mövcuddur. Hüseynov Niyaz Piroğlu, Omega Klinikasının baş həkimiyəm. Klinikamız 2012-ci ildən fəaliyyət göstərir. Bu ildən isə yeni ünvanda fəaliyyət göstəririk. Klinikamızda həm cərrahiyyə bölməsi, həm poliklinik xidməti fəaliyyət göstərir. Rengin, kompüter tomoqrafiya, müasir həm kliniki bioloji laboratoriya, ultrasəs müayinəsi, gastroenteroskopiya müayinəsi, ekokardiografiya, kardiografiya, stomatologiya şöbələri fəaliyyət göstərir. Gəncə İnkişaf Təlim Tədris Mərkəzini gəlin yaxından tanıyaq. Məktəbə qədər hazırlıqlar, ibtidai sinif hazırlıqları, 5-7-ci siniflər üçün təkmilləşdirmə, 8-9-10-11-ci siniflər üçün buraxılış və blok fənləri üzrə hazırlıqlar, magistr hazırlıqları, dövlət qulluğu hazırlıqları, rəssamlıq, gimnastika, rəqs, karate-deo məşqləri, gitara dərsləri, ingilis-fransız dilləri üzrə danışıq kursları, IELTS hazırlıqları, mental, aritmetika, aylıq sınaq imtihanları keçirilir, sınaq imtihanlarında yer tutan tələbələr hədiyyə və xüsusi indirimlərlə təltif olunur. Ünvan: Gəncə şəhər, Heydər Əliyev prospekti 179. Azər İttifaq, Qələbə parkının yanı. Telefon: 055-405-78-44. Hərəsinin ayrı-ayrılıqda çox gözəl dadı var. Dostlarını harma bitirdim, çox dadlı idi, çox gözəl idi. Təşəkkür edirəm. Və burada karaoke məkan olduğuna görə karaoke var. Bir dənə mahnı dinləyək. Çölde değil
Bəli, bura Şəmkir mərkəzidir. Şəmkirdə 4 Almanlar küçəsi var və o küçələrin birindəyik. Və bura artıq Alman kilsəsi illərdir ki, abidə kimi qorunur, saxlanır və fəaliyyət göstərir. Mən ilk dəfə daxil olmam, mənim üçün maraqlıdır. Mən istəyirəm gələk içəri daxil olaq, bir yerdə seyr edək. Dostlar, mənim üçün çox maraqlıdır. İlk dəfə ki, Alman kilsəsinə daxil olmam. Almanlar tərəfindən tikilmiş kilsədir. 1818-ci ildə Almanlar bura gəlir. 1819-cu ildə Almanlar burada gəlib məskunlaşıblar. 1909-cu ildə Alman tərəfindən bu kilsə tikilib. 1941-ci ilə kimi Alman kilsəsi kimi də istifadə olunubdur. 1941-ci ildə Stalinin fərmanı ilə Almanlar burdan sürgün olunubdur. Elə o vaxtdan bu vaxta bura qalıb tarix mədəniyyət abidəsi kimi dövlət tərəfindən qorunmuş tarix mədəniyyət abidəsidir. Dostlar, mənim bu Şəmkirdə gecələmək üçün, qalmağım üçün maraqlandım. Oteli artıq tapdım. Şəmkirdə, elə mərkəzdə Qaqalar Oteldir. Elə marketdə fəaliyyət göstərir. İndi mən sanki marketə daxil olum, özüm üçün çay içəcək üçün bir-iki şişiniyyat alım, ondan sonra otelimlə tanış olum. Özüm üçün alış-veriş etdim marketdə. İndi qalacağım otelinlə bir tanış olum. Hər vaxtınız xeyir olsun, çox sağ ol. Mən Şəmkirdə bir gün qonağam və təbii ki, gecələmək üçün çox sağ olun, qalmaq üçün bu oteli məsələt görürsəm, büdcəmə və cimə yoğundur, münasibdir. Otaqla tanış olmaq istəyərdim, amma qiymətləri ilk olaraq öyrənim. Otaq 30 manatdır, 20 manat. 20 manat, nə gözəl. Səhər yeməyə daxildir. Hasalı zəhmət olmasa verərdiniz, mən otağımdan tanış olum. İkinci mərtəbə 8-ci otaq. Çox gözəl. Necə deyirlər, hər kəs öz cibinə uyğun hərəkət etməli, bəli, mən də. Büdcəmə baxıb, cimmə uyğun hərəkət edirəm. Bir gün Şəmkirdəyəm. Həm gəzməliyəm, seyir etməliyəm və sizə təqdim etməliyəm Şəmkirin gözəlliyini, özəlliyini. Amma istirahət də mütləq lazımdır. Çünki istirahət insan edərdə daha da enerji olur. İstirahətsiz insan məncə daha yorğun olur. Mən də bugün istirahət edəcəyim və qalacağım yer gözəl məkan. Dostlar, hazırda gəldim mənim üçün ayarlanmış otelə. Salam, necəsiz? Sağ olun, Allah razı olsun. Siz necəsiz? Çox sağ olun, təşəkkür edirəm. Gözəl Şəmkirimizdə xoş gördük hər birinizi. Bugün sizin oteli məsləhət gördülər. Yaxşı. Mən də ümid edirəm ki, bugün burada yaxşı mən dincələ biləcəm, istirahət eləyə biləcəm. Yaxşı, bəli, bəli, elədir ki, var. Təşəkkür edirəm, təşəkkür edirəm, çox sağ olun. İkinci mərtəbə, nömrə 102.
Şəmkili küçə-küçə gəzirəm. Çünki Şəmkilin hər tərəfi çox gözəldir, çox möhtəşəmdir. Və Şəmkili gəzdikcə seyr edirəm. Salam eləki. Necəsiz baba? Şəhulun qardaşım, Adınız nədir, bilmək olarmı? Hə? Adınız nədir, adınız? İsraildir. İsrail, ay maşallah, qoçaq kişilərdir. Aşıq, deyirəm də, doğrudan. O vaxtı aşıqlar geyimindən, üzündən, simasından tanır. Hər sabah ertə 10 kilometr piyada gəzməliyəm. Ayaqlara xeyirdir. Ürəyində həkim deyir, bəli, gəzmək lazımdır. Var da, var yax da, devlət də, pul da, para da, hamısı həfcanadır. Əsas can sağlığı. Ancaq can sağlığı. Bunun hamısını sizə arz edirəm. Aşıq sənətdə sözünü deyib, həyata da bir iz qoyub da öz sazınla, sözünlə. Bir kisini deyə gəlsin də, aşıq. Demək, günü gündən gözəlləşir, baxçası bağı Şəmkirin. Baharlaşıb üzə gülür hər bir bucağı Şəmkirin. Xoş günlərin müjdəsi ilə gülür yanağı Şəmkirin. Qərinələr dolansa da sönmək çırağı Şəmkirin. Allah çırağınızı həmişə belə şəffaf eləsin, gözəllik eləsin. Bəh, bəh. Könül istər hər gün, hər an, hər həftədə ayda sizi. Arzum istər təbrik edim neçə-neçə mayda sizi. Qızıl tac təyçərdə görüm, bir görəndə bir də görüm. Bax, beşinizi də bir yerdə görüm, qışda sizi, yayda sizi. Çox sağ ol, baba. Qoy əli öpsün doyunca, xəyalında qoca, alnı açıq, başı uca. İstəyirəm bu qayda sizi. Qoy, mən sizi onu öpürüm, dinəm. Çox sağ ol, siz sevərək, öpərək yola salıram. Bura Şəmkir rayonunun Yeni Həyat kəndidir və hal-hazırda olduğum yer Köloğlu qalasıdır. Və mənə söylədilər ki, mütləq Şəmkirə gələndə Yeni Həyatə başlayır. Mən elə həm Yeni Həyat kəndinə gəldim, eyni zamanda Köloğlu qalasını ziyarət etdim. Elə dedim, həm özüm də seyr edim, həm də sizə təqdim edim. Və Köloğlu qalası Şəmkir çayının sol sahilində yerləşir. Çox maraqlı və yüksəklikdə təpənin başındadır. Və mən artıq burada Şəmkir demək olar ki, o tayda, bu tayda gözəl şəkildə görürəm. Dostlar, bura Şəmkirin mərkəzi küçəsidir. Demək olar ki, mərkəzi küçələrindən biridir. Səməd Vurğun küçəsi və Komsomol parkı deyilən, bax, bu gözəl parkda mən də istəyirəm. Biraz gəzim, dolaşım, çox gözəl hava var. Salam, Məlik. Necəsiz? Ay, sən nə qəşəksən, salam. Bibidir, bibi, bibi. Salam. Bibi, bibidir mənə, bala. Sağ ol, abim. Allah saxlasın səni. Allah saxlasın səni. Maraqlı bir kənddir, gözəl bir yerdir. Baxın, insanlar bizi görürlər, qapıdan, aynadan baxırlar, amma çəkinirlər. Normal bir şeydir, təbii ki, yəni, insanların biraz efirdən, kameradan çəkinmək normal bir şeydir. Və təbii ki, bax, aynadan baxırlar, hətta aynadan belə baxırlar, dostlar, maraqlıdır. Yəni, insanlar bizdən niyə çəkinir? Qaqaşıya görürüm, gəl, sən görürüm, gəl bura, gəl, gəl. Necəsən? Yaxşı. Adın nədir? Rauf. Rauf. Rauf, neçə yaşın var? 10. 10. Burada yaşırsan, bu kənddə?
Dərsləri necə oxuyursan? Yaxşı. Ya, ən çox hansı fəni sevirsən? Təsvir incəsənət. Gələcəkdə böyüyəndə nə olmaq istəyirsən? Polis. Polis. Aa, dövlətin keşində duracaqsan, xalqın qoruyacaqsan da. Düzmü? Gözəl. Aa, bu balaca dostum kimdir? Sən kimsən? Hə? Adı nədir? Emin. Emin. Adaşımdır. Axırki adaşımı tapdım. Necəsən? Sən bizi gördün, gəldin bizim yanımıza. Hə. Gəsən onu öpürüm, get. Babanın, nənənin evinə gedə bilərik biz? Bəli. Salam əleyk. Necəsiz? Xoşunuz olsun, axşamınız xeyir olsun. Çox sağ olun, minnətdarıq. Elə küçədə, kənddə təsadüfi uşaqlarla salamlaşdıq, danışdıq. Bu da söylədi ki, mənim baba nənə evindəyəm. Dedim, görəm qonaq qəbul edərlər, etməzlər. Biləm, Şəmkirə qonaqpərvərdir. Ziyarlı bir ailəsiniz. Çox sağ olun. Neçə yaşınız var Vidadi baba? 66. Ay Allah ömür versin. Nəvə, nəticə, ailə. Var elə. 3 dənə qızım var. Ay maşallah. Yoldaşım mənim. Allah hər kəsə ömür versin. Sağ olun. Ailənizi həmişə var eləsin. Siz də o ailədən əksik olmayasınız. Qonaq qəbul edirsiniz ya yox? Ona söhbətdir. Şəmkirlə qonaqpərvərdir. Bəli. Gözəl bir ailədə, gözəl də bir qonaqlıq. Buyuraq bu gözəl bir evə. Hə. Gözəl ağaçlı məhəlləniz var. Sanki bir balada bir meşəyə bənzər. Özünüz baxırsınız, yəni özümüz. Bağbançılığı sevirsiniz deyəsən. Yaşlılığın həvəskarısınız. Yaşlılıq gözəllik verir. Bəli, həm də təbiətlə sağlamlıqdır bu. Bəli, bundan gözəl şey mən hesab edirəm. Bəli, insanı daha da gümrah saxlayır. Səhər-səhər durursunuz burada, təmiz havanı qəbul edirsiniz. Səhər, axşam, yayda da elə həmin istiqamətdə istirahat edir, axşam. Gəncə şəhərində yeni istifadə verilmiş Kapadokiya ailəvi restoranı sizə təqdim edirəm. Türk, Azərbaycan və dünya mətbəxinin ən ləziz və göz oxşayan təamları. Karaoke, banket zalı 50-60 nəfərlik canlı musiqi həftədə 3 gün olmaqla sizlərə təqdim olunur. Ünvan, Gəncə şəhər, Akademik Həsən Əliyev küçəsi 45-47, telefon 055-640-59-59, çatdırılma xidməti mövcuddur. Klinikasının baş həkimiyəm. Klinikamız 2012-ci ildən fəaliyyət göstərir. Bu ildən isə yeni ünvanda fəaliyyət göstəririk. Klinikamızda həm cərrahiyyə bölməsi, həm poliklinik xidməti fəaliyyət göstərir. Rengin, kompüterin tomografiya, müasir həm kliniki, bioloji, laboratoriya, ultrasəs müayinəsi, gastroenteroskopiya müayinəsi, ekokardiografiya, kardiografiya, stomatologiya şöbələri fəaliyyət göstərir. Gəncə İnkişaf Təlim Tədris Mərkəzini gəlin yaxından tanıyaq. Məktəbə qədər hazırlıqlar, ibtidai sinif hazırlıqları, 5-7-ci siniflər üçün təkmilləşdirmə, 8-9-10-11-ci siniflər üçün buraxılış və blok fənləri üzrə hazırlıqlar, magistr hazırlıqları, dövlət qulluğu hazırlıqları, rəssamlıq, gimnastika, rəqs, karate-do məşqləri, gitara dərsləri, ingilis-fransız dilləri üzrə danışıq kursları, IELTS hazırlıqları, mental, arifmetika. Aylıq sınaq imtahanları keçirilir, sınaq imtahanlarında yer tutan tələbələr hədiyyə və xüsusi endirimlərlə təltif olunur. Ünvan, Gəncə şəhər, Heydər Əliyev prospekti 179. Azər İttifaq, Qələbə parkının yanı, telefon 055-405-78-44.
Çok sağ olun Vidadi baba. Yani maşallah böyle cavansınız. Allah ömür versin. Salam ay güzel evet, ana. Gezenlerine necəsiniz? Bu akşam vakti sizin alat elədik. Bilirik ki, qonaqpərvərdir bu Şəmkilər. Hansı qapını döysək, gəlmək olar deyirsə, gəyərsiniz. Hə, çox gözəl. Bir gözəl anamızı da tanıyaq. Əyləşin, əyləşin. Gözəl mehriban ailədə qonağıq. İsminiz nədir? Minayə Şəbanova. Hə, Minayə xanım. Gözəl bir kişinin bəyəndə xanımısınız, həyat yollaşsınız. Və görürüm ki, mən artıq istəyirəm ki, gözəl bir ailə. Biz ziyalı, sabahlı, numunevi bir ailede qonağım, düz mü? Təbii ki, söylədi, nəvə var, evlat var, Allah hamısını var eləsin. Şəmkirlər hər zaman seçilir. Nə ilə? İlk olaraq. Nə ilə? Qonaq pərvərdilər, qoçaqdılar. Bax, bunu bilməkdir. Qoçaqdılar, mərddilər. Mərddilər. Yəni, çox işləyəndilər. İşləyəndilər. Zəhmətkeşlər, bəli. Görüşdürdülər. Ruzi bərəkətlilər, seyr edirlər, kəşf edirlər. Şəmkirdə gözəl bir ailənin evində və Vidadi babanın ocağındayıq və bizim də elə Kanal S-i izləyirlər bu ailə. Süfələrimizin bəzəyi, o pür rəngi çay gəlir. Əllərinizə sağlıq. Həmişə belə gözəl xoş günlərdə. Sağ olun. Gözəl çaylı meşəli Şəmkirim, bəli, gəzintim davam etsə də, amma şam yeməyim vaxtıdır. Gəldim gözəl bir məkanına. Mərhaba, hoş gəldiniz. Hoş olun. Türk yeməklərdə, Türk ləzzətlərində burada Azərbaycanlı qardaşlarımıza tatdırmaya gəldik. Təqdim etsiniz. Nə gözəl, bugün mən Şəmkirdə, amma Türk süfrəsində, ay gözəl, Türk süfrəsində daha dolur. Necə bir məsələ, biz sizə elə bir gözəl bir şam hazırlayın. Biz o ləzzi səmmanı dadından da daxt. Tamam, hepsinden hazırlayacağım, siz bakacaksınız. Tamam, gözlüyük. İnşallah memnun olun. Çok sağ olun. Və gəldik gözəl bir restoranda və artıq birimiz Şəmkirdə həm Azəri, həm də ki, Türk mətbəxindən necə deyirlər, bu xörəklərin dadından da dadacaq. Yəni ki, yaxşı olar. Şam yeməyim Türk mətbəxində xüsus hazırlanmış. Əllərinizə sağlıq. Sizə bir köməklik edək. Çox dadlıdır, bilirəm. Artıq hiss elədim iyisindən. Qarışıqdır. Həmisindən qoymuşam ayrı-ayrı. İki qardaş, iki dəvlət, bir millət olaraqdan biz burada rahat-rahat çalışıyoruz. Hər kəsə hayırlı axşamlar, hər kəsin məkanımıza, lokantamıza bəkliyoruz. Dostlar, mən burada bir kəşf elədim. Burada təmizkarlıq müstəhsədədir. Yəni, qulluq, xidmət, güləriz personal və böyük bir restorandır. Və təbii ki, Şəmkirin elə bir mərkəzində yerləşir ki, bu restoran. Yəni, bura Şəmkirə, Tovuza, Gəncəyə gedən insanlar hamısı görür. Əsas odur ki, gözəl bir mətbəxin, gözəl ləzzi səmanı dadından dadmaq istəyirsə, sizə mütləq bu məkana baş çəkin. Çünki zibrinizə uyğun həm Azərbaycan, həm də Türk mətbəxinin ən ləzzi səmanı dadını yalnız və yalnız bu restoranda dadaraq əldə edə bilərsiniz. Şəmkirdə, Şamlıdan qiyməti cəmi 8 azəmətdir. Doğrudan da çox ucuz və sərfəridir, amma süfrədə necə lazımsa gözəl ləzzi təmi var. Düzüldü və mən də təbii ki, hər bir burada olan süfrədə xörəklərin dadından dadım, doydum bir süfrə. Çox gözəl əlaydır. Çox sağ olun, çox təşəkkür edirəm, nə möhtəşəm, nə gözəl, can, çox sağ olun, çox sağ olun, var olun, gözəllik. Adınız necə oldu usta? Şef Zahir. Zahir usta, mən bildiyimə görə siz bu restoranın baş aşbazısınız, nə gözəl.
Siz de hoş geldiniz. Bizim Anlatet restoran seçtiniz. Size teşekkür ederim. Çok sağ olun. Maşallah seçilen güzel mekandı. Bu mənə məxsus olan yeməkdir. Kutabdı. Kutab? Bəli. Bu da Holland peynirli döymədir. Çok maraqlı görsənir kutab. Siz kutabdan bakarsınız. Çok sağ olun, teşekkür ederim. Ellerinize sağlık. Mekanınız da güzel, hizmetiniz de güzel. Servis, təqdimat, hamısı için teşekkür ederim. Var olun. Her şey mükemmeldir. Çok dadlıdır, çok dadlı. Turşulama da var. Xüsusi. Dad qatır. Çox maraqlı yeməkdir. Yeməyənlər mütləq yeməlidir. Dadına baxmalı. Bu ümumiyyətlə dadlıdır. Çox gözəldir. Çox gözəl. Dostlar, bu gözəl süfrənin ortalama qiyməti 45-50 manat təşkil edir. Şam yemeğini yedim ve tabii ki biraz da Şemkir'in küçelerini gezdim. Maraqlı geldi bana. Güzel bir gün yaşadım. Şimdi vaxt zaman istirahatimdir. İstirahat etmeliyim ki sabaha gümrah olum. Bu da benim kaldığım otel gezilmek için. Şemkir'i gezdim geldim, doğrunda çok yorgunam. Öz otağıma geldim, yattım, istirahat edim ki sabah tezden durmalıyam. Mən artıq gəldim. Səhər yeməyinin zamanıdır. Çox sağ olun, təşəkkür edirəm. Dostlar, görün necə gözəl çiçəklərlə incə serviz olunub. Təşəkkür edirəm personala. Hə dostlar, mən səhər yeməyimi artıq bitirdim. Birazdan getməliyəm həmkarım Eminin yanına. Sabahın xeyir olsun. Bəli, çox gözəl istirahat etdim və çox da gecə rahat yatdım. Amma indi durdum ki, səhər yeməyini geçmeyeyim. Səhər yeməyini həmən ardından həmkanım Bəyim xanımla görüşməliyəm. Şəmkir təhsilatlarını bir yerdə bölüşməliyik. Yəni ki, Şəmkir haqqında Bəyim xanım deyəcək sözləri çoxdur. Bəli, insan yuxudan duran kimi dərhal nə etməli? Səhər süfrəsinə getməli və mən də artıq gəldim, əyləşdim və indi səhər süfrəsində özüm üçün gözəl bir yemək yeməliyəm ki, daha da gümrah olum. Necə deyərlər, sabahımız xeyir və hər kəsə nuş olsun.
də səhər süfrəsi bambaşqadır. Mətbəxi dadlıdır. İnsan gedicə yemək istəyir. Təbii ki, səhər yemək üçün ödəniş ödəmirəm. Çünki gecələdiyim otel ödədiyim məbləğin əzindən ki, bu səhər yeməyim ora daxildir. Bəli, səhər-səhər çox gözəl ayıldım, yuxudan durdum və səhər yeməyimdə necə varsa yedim və əhval rüyəm də çox gözəldir və gözəl bir hava var, günəşi bir hava, elə də soyuq deyil. Amma mən xanımımızı gözləyirəm, gözəl həmkarımı. Bilirəm ki, o Şəmkir təəssüratlarını indi gələndə söyləyəcək. Elə onun üzündən biləcəm ki, bu təbəssümdə nələr yağır. Doğrudan da məmnundur mu, yoxsa narazıdır. İndi xanımı gözləyirəm, biz gözləməliyik. Biz kişilər hər zaman xanımlara diqqət etməliyik, xanımları sevməliyik. Çünki xanımlar baş tacıdır. Günaydın. Günaydın. Təəssüratlarım əladır, Emin. Və səni gözlətdiyimə görə üzülsün. Yox, yox, üzül lazım deyil. Burada sadəcə hər kəsə şans nə düşürsə, təbii ki, şans bugün sənin oldu. Qızıl həyat, qızıl kart və VIP-də gözəl bir gün yaşamaq. Bəli, doğrudan da. Çox gözəl oldu. Möhtəşəm oldu. Danışacağım sənə təsirəm. Təbii ki, qısa olaraq, amma tamaşaçılar bildir ki, doğrudan Şəmkirə gəlməyə yeri var idi ya yox? Əlbəttə var idi. Şəmkir çox abad, çox gözəl, seçilən rayonlarımızdandır. Burada istirahət həqiqətən gözəl keçir. Necə deyim, insanları gözəldir. Balaca rayon olsa da, amma gəzməli, görməli yerlər var idi. Mən də kəşf elədim, seyr elədim, gedim, gəzdim. Təbii ki, təqdim elədi bunu efir vasitəsilə. Bizə ayrılan efir vaxtı elə burada, Şəmkir buraxışında sona çatdı. Biz sizinlə sağolaşaq ki, gələn həftə başqa bir rayonda görüşmək ümidi ilə. Düzmü? İnşallah. Biz öpürük sizi, var olun, görüşünə deyək. Baş sponsor Gəncə şəhəri Kapadokya ailəvi restoran. Sponsorlar Sabirabad Omega Hospital, Pakevim Universal Təmizlik Şirkəti, Gəncə İnkişaf Təlim Tədris Mərkəzi bir gün proqramını təqdim etdi.